Xoş gördük, əziz tamaşaçılar. Küncdən zərbə verilişinin növbəti qonağını sizə təqdim etmək istəyirəm. Komandamızın özü Mürseyin Seyidovdur. Mürseyinlə Gürcüstan toplanışı barədə danışacağıq. Növbəti oyun haqqında fikrini öyrənməyə çalışacağıq. Mürseyin, xoş gəlmişsən. Öncə Gürcüstan toplanışı barədə fikrini bilmək istərdim. Necə keçir? Öncədən salamlayıram Inter azarkeşlərini, çünki çempionatda ara yaranıb, neçə vaxtdır görüşmürük onlarla. Gürcüstan toplanışı haqqında demək 8 gündür ki, buradayıq, komanda buradadır, bir yoxlama oyunu keçirmişik. Necə ki, bu milli komandalarla bağlı fasilə yaranıb. Biz də necə deyərlər, çalışırıq burada az oynayanlar, yəni bu təlim məşq toplantısından yüksək necə də istifadə eləyək, yəni oyunlarda şans qazanaq. Yəni çempionat yeni başlayıb, 3 tur keçibdir və yəni Interdə sastav uğrunda komandada mübarizə gedir. Yəni bu da yaxşı haldır. Yəni çalışırıq ki, bu təlim məşq toplanışında az oynayanlar özünü yaxşı tərəfdən göstərsin ki, məşqçi yəni onun məsələn görsün ki, ona da şans versin. Toplanış çərçivəsində Gürcüstanın belə deyək lider klublarından biri olan Santredia ilə görüşdünüz. Həmin oyunda qalib gəldiniz. Ümumiyyətlə bu oyun haqqında nə fikirləşirsən? Düzdür, yoldaşlıq oyunu idi. Yəni rəqib də bilir, tanıdığımız komandaydı. Bizim rəqiblə Qəbələ ilə məsəl Avroliqada görüşmüşdülər. Yəni yaxşı komanda olduğunu bilirdik. Yenə deyirəm, burada komanda elədi ki, əsas sastavda oynayan uşaqlardan məsələn yeni qoşulanlar olmuşdu. Yəni başqa heyət qurulmuşdu. Yəni oynayanlar məsələn biz idik, Elnur idi. Yəni çalışırdıq ki, forma şansı tapmışdıq, necə deyirlər. Yəni çalışıb bu şansdan istifadə eləmək istəyirdik. Yəni o oyun da uğurla başa çatdı. 2-0 qalib gəldik. Yəni düzdür, səhvlərimiz də vardı. Əsas çempionat oyununa hazırlıq gedir. Yəni sonda nəticə olaraq yaxşı oldu. Çünki 2-0 qalib gəldik. Məşqçi də yəqin ki, bu səhv yaxşı cəhətləri özündə analiz eləyəcək. Yəqin ki, bu oyunun da analizi olacaqdır. Hüseyn, ümumiyyətlə komandada ümumi atmosfer necədir? Çox yaxşı bilirsiniz, biz bu il yerlilərdən çox təşkil olunmuş komandadır Inter. Yəni hamı bir-birinə necə deyirlər, çox yaxındır. Elə həm necə deyirlər, uşaq yaş qruplarından, millidən bir yerdə oynayanlar, həm elə milli komandada. Yəni hamı bir-birini tanıyır. Yəni kollektiv çox yaxşıdır. Ona görə də yəni açığın deyim 7-8 gündür burada zbordayıq, amma yəni bizə elə gəlir ki, belə 2-3 gündür gəlmişik, amma bu gün son gündür. Artıq sabah komanda vətənə dönür. Yəni ona o kollektiv yaxşı olmağından irəli gəlir ki, hava çox yaxşıdır. İndi isə qayıdaq çempionata. Bildiyin kimi artıq 3 tur arxada qalıb. Bu 3 turun Inter üçün necə qiymətləndirirsən? Demək, 3 tur geridə qalıb, bizim hal-hazırda 5 xalımız var. Yəni, rəqiblərimiz də Avroliqada oynayan rəqibləri idi, hansı ki, onların oyun təcrübəsi bizdən çox idi. Yəni, 5 xal bu 3 oyundan, yəni, belə deyərdim, yəni, pis nəticə deyil. Amma yəni bundan barışmaq da olmaz. Yəni bundan sonra qarşıdan Sumqayıtlə oyun gəlir. Ondan sonra Neftçi ilə oynamamız var. Hansı ki belə oyunları məsələn zəif demək olmaz. Yəni çünki əsas oyunları keçmişik, 5 xal toplamışıq. Bundan sonrakı yəni Sumqayıtlə, Qəbələ ilə deyək ki kimin oynamaq lazımdır. Qarabağa qarşı necə oynamışıq? Çünki belə rəqiblərə zəif demək olmaz. Çünki onlar da istəyirlər xal toplasınlar. Yəni bu ildə çempionatda rəqabət var. Yəni zəif komanda heç kimə demək olmaz. Skarlatəki və Ruslan Abuşov zədələnib. Necə fikirləşirsən? Bu futbolçuların bir müəyyən Skarlatəkinin hardasa 3 həftə, təqribən 3 həftə meydanlardan uzaq qalacağı bildirilir. Ruslan Abuşovun isə vəziyyəti hələ məlum deyil. Necə düşünürsən? Bu iki futbolçunun heyətdə olmaması Interin işini çətinləşdirəcəkmi? Düzdür, hər iki oyunçu komandanın əsas oyunçularıdır, hansı ki komandanın son oyunlarda məsələn qollarını vurublar, yəni ikisi də lazımlı oyunçulardır. Mən Ruslanla özüm əlaqədəyəm, yəni danışırıq onunla. Mənə elə gəlir ki, o oyuna qədər Ruslan özünü yəqin ki inşallah bərpa eləyəcək. Skarlatek yəni necə deyək, Allahdan şəfa diləyək. Yəni düzdür, oyunçularımız var indi, məsələn, məşqçi özü müəyyənləşdirəcək sastavı. Düzdür, ikisi ikidir bizim üçün, amma məşqçi də, yəni bugünkü heyətimiz, məsələn, genişdir. Çalışacaq ki, məsələn, oyunçular olmasa belə, Sumqayıtla oyuna tam, məsələn, o formalaşdırmış, yəni necə deyənə, heyəti qursun məşqçi ki, biz də oyuna hazırlaşaq və necə deyərlər, o çempionatda yenə o necə start başlamışıqsa, elə də davam eləyək.
Növbəti tur bilirsən biz Sumqayıtla görüşəcəyik. Səfər oyunudur. Oyun haqqında nə düşünürsən? Səfər oynadı, düzdür. Sumqayıtla bizim oyunlar həmişə gərgin keçir. Yəni bu oyun komandaya demək olmaz ki, nə vaxtsa rahat olmuşuq ki, məsələn, Sumqayıtı gedirik bu oyunun rəqibi məsələn asan məğlub eləyəcək. Belə deyil, çünki Sumqayıt da azarkeşlər önündə oynayır. Yəni belə deyək də, onlar da yerlilərdən çox yığılma bir komandadır. Hansı ki, orada da yerlilər çox üstünlük təşkil edir burada da. Belə deyərdim. Yəni bu gün azərbaycanlıların qarşılaşması olacaq o oyun. Yəni onlar da hiss edirəm ki, ciddi hazırlaşırlar. Biz də yəni əsas odur ki, güclü olan qalib gəlsin, orada da dostlarımız var. Amma bizə əsas lazım olan 3 xaldır ki, çalışacağıq ki, məsələn, o səfərdən 3 xalla qayıdaq yəni. Hüseyn, azarkeşlərimizə nə demək istəyərdin? Azərkeşlərimizə necə deyərlər, sağ olsunlar ki, həmişə bizi dəstəkləyirlər. Yəni bundan sonra da dəstəklərini istəyirəm, əsirgəməsinlər bizdən. Yəni çox gözəl onların da kollektivi var. Yəni həmişə komandanın yanında olurlar. Məsələn, təmənnasız gəlib azərkeşlik eləyirlər. Yəni ruhdan, həvəsdən, nəticədən asılı olmayaraq düşməsinlər. Marafon uzundur. Yəni biz bir-bir yerdə çalışacağıq ki, məsələn, bu çempionat bizim qarşımıza qoyulan o minimum hədəf var ki, Avroliqa hədəfi çalışıb məsələn onun öhdəsindən gələr. Yəni bunun da onlarla birlikdə olsa, onların bizə dəstəyi olsa, yəqin ki, biz inşallah ki, onun öhdəsindən gələcəyik. Müsahibəyə görə təşəkkür edirəm və sənə uğurlar arzulayıram. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun.